Salamlar hər kəsə, hər birinizi xoş gördüm. Mən Həsənova Nərmin, PES Akademinin Azərbaycan dili üzrə mentor müəllimiyəm. Bu gün sizlərlə ən çox müəllimlərin, müdavimlərin çaşdığı hissələrə baxmış olacağıq. Hansı ki, bu bizim doğruluq, yanlış və ehtimal tipli mətnlərimizin olduğu cədvəldir. Gəlin cədvəlimizə nəzər salaq. Sadəcə bir nümunə üzərindən, məsələn, burada yazılır doğruluq. Ümumiyyətlə, burada hətta doğruluq yox, elə sadəcə doğru yaza bilir. Yəni, o sənsə. Deməli, bəzən bizim belə tip mətnlərimiz sürür ki, doğru, yanlış və ehtimal. Biz bu tiplərdə ən çox, hətta mən öz müdavimlərimizə uzun bir səs izahı belə hazırlayıram və həmin izahı müdavimlərimizə atıram ki, onlar da daha çox ehtimalda çalışırlar, bunu hiss edirəm. Bax, veriləndə ki, doğru, yanlış, ehtimal. Bunlardan mətninə görə necə seçməliyəm? Siz ilk öncə bunu bilin ki, mətndəki əsasən, mətndən o fikir konkret olaraq tapılırsa, konkret olaraq mətndə siz onu görə bilirsinizsə, həmin fikir faktik olaraq, o doğru verilmiş cümlə olur. Tutaq ki, mətndə dəqiqliklə verir ki, filan ildə filan hadisə baş verdi ya da məsələn, filan heyvanın bu qədər növləri var. Bunların hamısı doğruluq olan cümləyə gedir. Mətndə əsasən bu tam doğru olur. Bir də olur yanlış. Bu isə mətnə əsasən tam uyğunsuz olur. Nəyə görə buna deyirəm? İndi bunu siz də bilərsiniz. Amma ehtimala yol açmaq üçün, ehtimalı indi biraz daha dərinləşdirmək üçün deyirəm. Yanlış tiplərdə isə siz uyğunsuzu seçirsiniz və bilirsiniz ki, konkret olaraq məsələn mətndə deyir ki, filan qədər növü var, amma ki heyvanları bəzən verir və deyir filan qədər növü var, amma sonra mətndən belə bir şey çıxarır. Aşağıda variantda elə bir cümlə verir ki, tamamilə onu əks elətdirmir. Bu zaman uyğunsuzluq olur. Bəs ehtimal tipi nə zaman verilmiş olur? Ehtimala biz nümunə çəkmiş olsaq nə deyərik? Ehtimal deyəndə siz mətnə əsasən hər hansısa bir nəticəyə gəlirsinizsə, hansısa bir məlumatla digər məlumatı birləşdirib analiz edirsiniz, sintez edirsiniz, beyninizdə, təfəkkürünüzdə özünüz oradan bir nəticə yaradıb çıxarırsınızsa, artıq o sizin ehtimalınız olur. Yəni bir sözlə ehtimalı bu cümləni xatırlayın, bəlkə də bu ola bilər. Hansı ki, siz ehtimalı ibtidai sinif müəllimliyi ixtisasında olaraq riyaziyyatda da keçirsiniz. Necə ki, orada az-çox məlumatınız olur ki, tutaq ki, 3 rəngli nəyisə qoydunuz torbaya, torbadan hansı rəng çıxa bilər? Bu tipli bir şeyi ehtimalla deyirsinizsə, bəlkə də falan qədər çıxır. İndi orada hesablama falan aparırsınız. Amma mətnlərdə də bu taktikanı bir balaca yoxlaya bilərsiniz. Necə yoxlayarsınız? Məsələn, tutaq ki, deyirəm, növ olaraq gəlin ən yaxşısı məsələn nəyisə bir elə imtahanda da bir dəfə düşmüş olan dəvəquşu mətnindən danışaq. Səhv eləmirəmsə 2022 ya da 2023-cü ilin imtahanında düşmüşdü. Hansısa quşun növlərindən danışa bilər, hansısa quşun yumurtasının ölçüsündən danışa bilər, hansısa bir heyvanın nə qədər olmağından və onun təbiətdə nə qədər yayılmağından danışa bilər. Siz orada bir neçə cümlə verir ki, tutaq ki, bir cümlədə verir ki, onların filan qədər növü var, onların yumurtasının çəkisi filan qədər olur. Digər bir nümunədə də deyir ki, digər bir cümlədə də deyir ki, amma filan quşun çəkisi, yumurtasının çəkisi, filan quşun çəkisinə görə yox, bax onu nəzərdə tutmur. Öz çəkisinə nisbətdə filan qədərdir. Artıq siz oradan bunu ehtimal edirsiniz ki, desək ki, sual mətnin cümləsində ehtimalda ki, məsələn, digər quşun yumurtasının çəkisi daha ağırdır. Siz artıq onu ehtimal etməlisiniz ki, hə, burada bu quşun yumurtasının kiloqramını demişdi bu qədərdir. Amma burada öz çəkisinə nisbətə demişdi. Bu quş da bu quşdan bu qədər balacadırsa, mən ehtimal edirəm ki, hə, bunun yumurtası daha ağır ola bilər. Axı bu öz çəkisi ilə nisbətdə bu qədərdir. Yəni qısacası tək bu qədər düşündürücü olmaya da bilər. Bəzən cümlə olaraq verir ki, məsələn, arılar, tutaq ki, təbiətdə elə bir orqanizmlərdir ki, bir-birlərinə siqnal vasitəsilə səs ötürə bilirlər. Tutaq ki, belə bir məlumat verə bilir. Daha sonra, amma siqnalın hansı səsi çıxardığını deməyib ki, məsələn, daha sonra başqa bir cümlədə onu elə bir şəkildə dolayı yolla verə bilər ki, arılar filan səsi çıxara bilərlər. Hə, artıq sən onu ehtimal götürə bilərsən ki, onlar bir-birinə siqnal vasitəsilə nəsə mesaj ötürürdüsə, onlar hansısa səsi çıxarma ehtimalı var. Yəni qısacası bir neçə nümunədən siz bir nümunəni öz beyninizdə analiz edib nəticə çıxarıb onu da ehtimal kimi götürə bilərsiniz. Yəni bu tiplərdə bəzən də biraz öz həyatınızla da əlaqələndirə bilərsiniz. Məsələn, sizin həyatınızda olan bir neçə nümunəni götürün, başqa bir insana, onu bilməyən bir insana danışırmış kimi hiss eləyin. Fikir versəniz artıq siz öz həyatınıza aid olan bir neçə nümunəni birləşdirib, oradan 2 dənə hansısa məlumatdan bir məlumatı özünüz çıxarırsınızsa, bax o ortaya çıxardığınız nəticəni ehtimal olaraq götürə bilərsiniz. Bəlkə də bu iki şeydən bu şey baş verə bilər, ehtimalını ön plana qoymağı unutmayın. Yəni mətnlərdə daha çox bu hissəyə dayanın, bu hissədə ehtimalda %100, yəni tutacaq deməsəm də bunun özü də bir ehtimaldır çünki. Amma məsələn, nələri seçməyin deyərəm. Tam dəqiqliklə falan ildə bu şey baş verir desə, o artıq ehtimal tipə getməyəcək. Ya da tam dəqiqliklə uyğunsuz bir şey versə, desə ki, məsələn, falan şey falan vaxtı baş verir, amma mətnə əlaqədar deyil, yəni mətndə elə deyil, o uyğunsuz da ehtimala getməyəcək. Sizdən ümumiyyətlə uyğunluğu seçin deyəndə doğrudan doğru, yanlışdan yanlış, ehtimaldan ehtimal oluna bilən seçiləcəkdir. Amma uyğunsuzu seç deyəndə yanlışdan artıq doğru, doğrudan yanlış və ehtimal oluna bilməyən seçəcəksiniz.
Bu da cədvələ görə belədir. Amma ən əsası bunu unutmayın ki, ikisini tapmaq daha rahatdır. Amma ehtimalı tapan zaman ortaq bir neçə fikirdən beyninizdə analiz edib bir fikrə gəlib bir nəticəyə gəlməyiniz önəmlidir. Bunu bilsəniz, mətnlərdə tətbiq etsəniz daha çox yararlı olacaq. Eyni zamanda bizim 250 mətn topumuzda bu tipli mətnlər öz əksini çox geniş şəkildə tapıbdır. Orada çox yer vermişik bu tip mətnlərə imtahanda düşür deyə. Siz o mətn kitabını əldə edib bu tip mətnləri görə bilərsiniz və eyni zamanda yolda olan 300 mətn topumuzda da bu tip mətnlərə yer vermiş olacağıq. Bundan daha mürəkkəblərə də yer vermiş olacağıq. Kitablarla bağlı hər hansı mətn kitabımızı əldə etmək istəyənlər rəy bölməsində plus atmağı unutmaz ki, onlara göndərmiş olaq nümunələri. Sağ olun, sağlıqla qalın, özünüzə yaxşı baxın.